Ay canım vallahi gelir bana. O ahta oyunu turuşunu karayın. O ahta oyunu. Kaç tura ya? Yürüsün indi açtı bana. Tos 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 aldın. Gelir bana maç sab sarı şu kuşka. Üçtəsi soğudu, narxı yəmi daha xalasa qulay. Mənzil nəməngən tepi qoran qışlağı, dastapkələrimiz var, yetkiz verəmiz əkələr. Xoşkən samarqan gədə o dastapkəqi verəmiz əkələr. Tos, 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 tos. Navoiy, Buxoroda gədə o dastapkəqi verəmiz. Dastapkəsi utamanlagi, səl bələntir qoq gətü qaladı əkələr. İşqvazları bəsə, şatılı uğradı utamanlagi. Şəmə, qulavaşları bütün, zot gəbək yürəmə. Degəllər, yəşə, qoçqariyəm özü bilən, şə. Əkələr mənə. Qoçqariyəm görəsən, dümbələrim, rəzizləriyəm, ötə tını. Şə, Qırğızstanda, şə, en araşan qoçqarın, əkələr mənə. Üçtə, soğuluq, Edelbay soğuluq, əkələr. Mənə. Həy canı var.